xoş gəlibsiniz, səfi gəlibsiniz sizə. İçinizə də qurban olsun. Bax, məni kimi nəhər. Blogger Tural Yusifli tərəfindən paylaşılan həmin bu görüntülərdə məhz qoca nənənin çox maraqlı, şirin görüntüləri yayılmışdı. 77 yaşım var. 77. Ömrüm günü belə sənin o cavan canına. Və həmin görüntülər doğrudan da böyük bir rezonansa səbəb oldu. Ölkədə çox izləndi. Bax, orada çox şeylərim var. İkisini boğuyum, qızarlayım, apar, o harada verəmişdirim canım. Onu da bildirək ki, Əsmər Cəfərova həm də şəhid anasıdır. Ay da anası, qurban olmuşam. 3 il bax, o Horadil dağlarında yatan olmuşam. Dağ durduqca duruqam. Onun Qazax rayonunun Quşçu Ayrım kəndində qaldığı evi həddindən artıq çox pis vəziyyətdədir. Bax, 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 bu da canım, bax, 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 o gələnin altı yoxdur, bax, gələn o şahidin altı yoxdur, mavir imkanı yoxdur, köməkdarlıq eləyən imkan qədər sənin əlində nə vardır. Və onun həyəti belə palçıq içərisində də dostlar çox ağır vəziyyətdə yaşayır. Ayə, bəlkə 75 ildir mən burada oldum. Nə yaxşı çıxıb getməmişsiniz sizdə? Niyə deyirəm? Dərdimiz al, mağrımız al, başımıza boğulur. Hoş geç, dərdim al. Salam əziz dostlar, hər birinizi salamlayıram. Mən YouTuber Orxan Şirinli. Xoş gördük sizləri. Bugün çox gözəl, çox maraqlı bir mövzuya toxunacaq. Belə ki, xalq artisti Röya Ayxan Qazax rayonunun Quşçu Ayrım kəndində videosu yayılan Əsmər Cəfərovanın evinin təmirinin xərclərini öz üzərinə götürüb. Bəli, bu çox gözəl bir xəbərdir. İndi xəbərin məğzi nədən ibarətdir, ona keçid alaq. Əziz dostlar, belə ki, sənətçi bunun üçün ötən gündən həmin bölgəyə yollanıb, bugün isə söz gedən qadının evində qonaq olub. Qeyd edək ki, videosu blogger Tural Yusifli tərəfindən paylaşılan həmin bu görüntülərdə məhz qoca nənənin çox maraqlı, şirin görüntüləri yayılmışdı və həmin görüntülər doğrudan da böyük bir rezonansa səbəb oldu. Ölkədə çox izləndi. Onu da bildirək ki, Əsmər Cəfərova həm də şəhid anasıdır. Onun Qazax rayonunun Quşçu Ayrım kəndində qaldığı evi həddindən artıq çox pis vəziyyətdədir. Və onun həyəti belə palçıq içərisindədir, əziz dostlar. Çox ağır vəziyyətdə yaşayır və bunu görən, həmin o videonu, paylaşılan o videonu görən xalq artisti Röya Ayxan boş durmayıb və həmin o gözəl nənəyə kömək edəcəyini bildirib və eyni zamanda bununla da qalmayıb Qazax rayonunun həmin o Quşçu Ayrım kəndinə, onun evinə gedib o evdə qonaq olub, əziz dostlar. İndi bu qoca nənəmiz Əsmər Cəfərovanın yayılan o videosunu izləyək, əziz dostlar. Daha sonra sizin üçün aydınlaşdıracağım, əziz dostlar. Bəli, indi görüntülərdə siz görürsünüz. Hoş gəlibsiniz, səfi gəlibsiniz sizə. İçinizə də qurban olsun. Bax, məni kimi nəhər. 77 yaşım var. Görün, necə gözəl istiqanlılıqla qarşılayır. Doğrudan da necə istiqanlı. Hansısa bir nəvəsinin, şəhərdən gələn bir qohum əqrəbəsini necə qarşılayır və bu bütün nənələrdə belədir, bütün qoca nənələrdə belədir və o istiqanlılığı biz Əsmər Cəfərovanın timsalında da görürük, əziz dostlar. 77, ömrüm günü belə sənin o cavan canına. Bax, orada çox şeylərim var. İkisini boğuyum, qızarlayım, apar, o harada vermişdirim canım. Ay Allah, necə də gözəl şirin danışır, deyir. İki dənə çolpa kəsim sənin üçün, pişirdim, qızarım. Evi yaxşı deyil deyə, ona görə də bəlkə də, necə deyim, qəlbi biraz sınıqdır. Ona görə deyir ki, yəni, harada istəyirsən götür, apar, ye də, yəni. Canım üçün, ay da ailəsiyim, qurban olmuşam. 3 il bax, o Horadil dağlarında yatan olmuşam. Dağ durduqca duruqam. Bax, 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 bu da canım üçün, bax, bu da, bax, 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 bax. O gələnin altı yoxdur. Bax, gələn o şahidin altı yoxdur. Mavirim. Özlə şəhid anasıdır, Əsmər Cəfərova və
doğrudan deyin, siz görüntülərdə də görürsünüz necə uçuq sökük bir evdə qalır. Doğrudan da onun evini görəndə həqiqətən də belə bir şəhid analarının həddindən artıq, yəni belə acınacaqlı vəziyyətdə yaşamağı heç də düzgün deyil. Bilirsiniz ki, şəhid ailələrinə bir dəfəlik yardım olundu 11 min manat. Yəqin ki, heç bu qoca nəniyə o yardım çatmayıbdır. Köməkdarlıq eləyən imkan gəldi, sənin əlindən alar. Çəkən o Tural Yusifli blogger həmkarımız deyir, yəni sənin əlində nə var ki, yəni cibində sənin nə ola ki, mənə köməkli eləyəsən, amma sağ olsun Tural elə çəkib, həqiqətən də görürsünüz lazımı yerlərə getdi çatdı, lazımı orqanlara getdi çatdı. Misal üçün Tural onu paylaşanda heç ummazdı ki, Röya heç onu izləyəcək və necə deyərlər, köməkçi olacaq Röya və hətta evinə də gələcək, qonaq olacaq, yerindəcə vəziyyətlə tanış olacaq. Mən bu anda bir söz demək istəyirəm, mənim də çəkdiyim bir kadrlar var idi ki, hansı ki bir xərçəng olan, xərçəng xəstəliyindən əziyyət çəkən Ağdamlı Rəşadın vəziyyətini, onun acınacaqlı evdə yaşamasını, onun necə xəstəliklə mübarizə aparmasını çəkmişdim və mən çəkmişdim Mehriban xanım Əliyeva, ölkənin birinci vice-prezidenti Mehriban xanım Əliyeva izləmişdi və dərhal göstəriş vermişdi. Rəşad indi hazırda Bakıda Talasimiya mərkəzində müalicə alır və onun üçün çox şeylər olundu. Hətta onun üçün ayrıca bir evdə, otaqda tikildi ki, o ev müalicəsini evdə davam etdirəndə yalnız yaşasın və digər onun qardaşına, bacısına məhz bu xəstəlik keçməsin. Təşəkkürümüzü bildirik. Doğrudan da bax, bu blogeri sənətinin bu sahəsi çox önəmlidir. Bax, bu cür vəziyyətdə yaşayan insanları, xəstə adamları çəkib göstəririk və əlaqədar qurumlar görür, yardımcı olur. Doğrudan da biz çox sevinirik, öz peşəmizə sadiqik və həmişə də belə olacaq. Tural Yusifli də bunlardan biridir. Mən bu blogerlə, bu gözəl qardaşımızla yeni tanış oldum onun videoları ilə və doğrudan da onun çəkdiyi bu görüntülər həqiqətən də təqdirə layiqdir. Davam edək indi nənənin 75 ildir mən burada. İzləyək. Nə yaxşı çıxıb getmirsiniz siz? Niyə deyirəm? Mən cəmaat keçsə də mən burada öləcəm. Kəndimdə öləcəm. Torpaq ana dana, anamın, oğlumun şəhiddir, bax oradan. Mən onu hana qoyum gedeyim? O türklərin bir sözü var, eski torpaq. İndi bax, bu xanım illərdir bu kənddə yaşayıbdı. Atası da, anası da, bütün nəsli məhz bu kənddə yaşayıb. İndi o öz evini, öz torpağını qoyub getmək istəmir hansısa bir yerə. Ona görə də nə qədər ki erməni ilə həmsərhəd olsa da, nə qədər ki zonaya, cəhpə zonasına yaxın olsa da, bütün çətinliklərə baxmayaraq yenə həmin evdə yaşayır, o vəziyyətdə olsa belə yaşayır. Olar mı? Olmaz. Sizi kimi olanlara arxana olmuşam mən. Allah əsgərlərimizi qorusun. Amin inşallah. Deyirəm başıma ikən, ölərim, nənən kim olar? Nənən kim olar? Dərdimiz al, mağrımız al, qaşımız al. Hoş geldin, gəldim. Palçığa baxın, doğrudan da necə azına zahra verəcək. Qar yağanda, yağış yağanda, orada biraz dağlıq zonadır. Baxın, necə həyat palçıq içərisindədir. Həqiqətən də çox pis vəziyyətdədir. Məhz Röya Ayxan da bu məsələyə toxunub ki, icra başçıları vəzifələrin ötəsindən məharətlə gəlsinlər. Bax, belə insanları, az yaşlıları bax, bu vəziyyətdə qoymasınlar. İndi onun mübarizəsi gedir. Yəni, icra başçıları xüsusi diqqət ayırmalıdırlar bax, bu cür insanlara. Bəli, əziz dostlar, doğrudan da insan baxanda kədərlənməməsi mümkün deyil. Həqiqətən də çox gözəl görüntülərdir. Bir daha Tural Yusifliyə təşəkkürümüzü bildiririk. Xalq artisti Röya Ayxan məsələ ilə bağlı açıqlama verib və o bir çox şəxsi Əsmər Cəfərovaya kömək etməyə səsləyib. Belə ki, o açıqlamasını da qeyd edib ki, mərd formada kömək istəyən insanlardan xoşum gəlir.
Videonu izləyərkən qadının danışıqlarını sevdim, qərar aldım ki, onunla görüşüm. Təəssüratlarım böyük və gözəldir. Qazağa getdik, Əsmər xanıma dedim ki, iki oğul böyütmüsən, bir əskərdir, biri də şəhid olub. Bizə düşən odur ki, xanımın o şəraitdə yaşamasına icazə verməyək. İnanırsınız, evin döşəməsi yoxdur, palçığın içində yaşayır, gücüm çatan hər şeyi öhdəliyimə götürdüm deyə xalq artisti Röya Ayxan bildirib, əziz dostlar. Və doğrudan da onu demək istəyirəm ki, siz süjetdə də görürsünüz, az öncə də izlədiniz, döşəmə yoxdur Röya Ayxan demişkən, yəni evin polu yoxdur, döşəməsi yoxdur, evə girən kimi torpaqlıq bir əraziyə yəni girirsən. Necə deyim, yəni belə acınacaqlı vəziyyətdə şəhid anası yaşamamalıdır. Hər kəsdən rica edirəm, xüsusilə icra başçılarından rəhbər olduqları rayonları diqqət mərkəzində saxlasınlar. Elə ailələr var ki, işləyir, dolanışıqlarını təmin edə bilir, amma elə ailələr də var ki, bu cür yaşlı insanların yaşayışına yəni diqqət yetirməlidirlər. Vəziyyətləri pisdir və əsl köməklik onlara olunmalıdır. Sosial yardımlar onlara verilməlidir. Bütün bu ölkədə olan xidmətlərdən yararlanmalıdırlar. Hələ şəhid anasıdırsa və yaxud da tək yaşayırsa. Burada çətin bir şey yoxdur deyə Röya xan bildirib, mənim 1-2 toyumun puludursa, icra başçıları üçün, varlı imkanlı şəxslər üçün heç nədir deyir. Bunu tək mən etdim, amma başqaları da var. Bayram günü gəlin hər kəsi, hamını sevindirək deyə Röya Ayxan bildirib, xalq artisti Röya Ayxan doğrudan da Allah razı olsun ondan əziyyət çəkib, ərinməyib, Qazağın Quşçu Ayrım kəndinə gedib, məhz o evdə qonaq olubdu. Əsl xalq artisti, xalqın artisti belə olmalıdır. Özdə hələ Röya kimi ulduz olarsansa, ərinməyib ora gedərsənsə, doğrudan da bu alqışa layiqdir. Təşəkkürlər! Azərbaycan mədəniyyəti, incəsənəti. Doğrudan da mədəniyyətimizdə, incəsənətimizdə bu cür insanlar, xeyrxalq insanlar çox olsa yaxşıdır, əziz dostlar. Artıq gec də olsa belə, yəni belə deyim, Röya xan düzdür, köməkliyini edəcək, amma bəlkə Röyanın etmədiyi nələrsə də olacaq Əsmər Cəfərovaya. Ona görə də gəlin bu qoca nənəni göz yaşlı qoymayaq və onun bütün problemlərini aradan qaldıraq. Hər kəs köməkliyini əlindən gələni etsin. O, ömrünün bundan sonraki illərini çox gözəl şəkildə yaşasın inşallah. Təşəkkürlər bizi izlədiyiniz üçün minnətdaram. Mən Orxan Şirinli, sizinlə birlikdə idim. Özünüzdə müğayət olun. Videonu bəyəndinizsə mütləq like atıb paylaşın ki, hər kəs bu vəziyyəti, bu ana şahid olsun və Əsmər Cəfərovaya əlindən gələn köməkliyi etsin. Çox sağ olun.